Hə budur ki, İbn Əbbasın nəvatı var ki, e, söz gəzdirər ərəb dilə nəmmam, hədisə var ki, nəmmam fars səxənsin, daxil olmaz cənnətə. Həç va nə, həç va əziz dilimizi qoruyaq. Həyəqətən başqa hədis var, peyğəmbərin özündən İbn Əbbas qeyd edir. Bu da qeyd olub Usul-i Kafi-də, e, Şiə kitabıdır bu, bilirsiniz, Kuleynin kitabıdır. Peyğəmbərə ki, siz cəmaətin ən əmsisi var, he? Adam alçığı gəlir onlardan. Deyim kimdir? Dedilər ki, hə Peyğəmbərdir. Deyir, cəmat arasında söz gəzdirirlər ha. Ondan buna, bundan ona, ondan buna. Bax, o ən pis insandır. Nəyə görə? Niyəsə ara qızışdırırsan. Hətta əziz bilirsiz, bəzi hallı yalandarışmaq olar. Bir də vaxtı iki küçə varışma vəlanda. O nə apar bunu xəbər ki, sənin küçənə peşmanlıdı, çaxışmazdım. Fakt demeyim, Nə yanda isə, nə istisna və yalan barəsində, çünki barışıq olsun. Din səmir Qoronaeva əs-sulhu xair. Sülh barışıq yaxşıdır. Səmim küsülüy olsun. Küslük olsa cəmiyyətdə inkişaf olmayacaq heç bir cəhətdən. Cəmiət əl-ələ verir, iş qabağa aparırlar. O küs bu pis, o pis, bu pis, ham pis. Və hamızın şərəfdiz və bizimki. Məsələn, məthən burdan çıxmaqsı dünyadan. Ham təşəhhül məqsədi başqa ölkədə. Sanki hanım müqəddəsdir. Amma pisdir bu yaxşıdır. Hamımızın günahı var da. Dilimizi qovursaq, ağlımızı işlətsək ki, mən bunu soruşsam nə olacaq? Düşmənisi olacaq, qanqırçı olacaq, soruşmasan. Assalam. Cəmatın şəxsi işi məğləməli deyilsən. O vaxt problem var. Bəsən həqiqətən də mədəni insansa, asaqqalsansa soruş, işə ən zəncic hədlə. Sənli deyəsə maraqlanma. Gəl işlə məşğul ol, belə. Quranda ayəmiz var, Nur surəsi 19-cu ayə. Bu gün birisizdə bəziləri e, bunu istifadə edidlər. E, i̇mam peyğəmbər öldürənlər üçün bu asan bir şey idi. Nur 19, kimisi qeyd eləsın. İnnellezina yuhibbuna an tashi'al fahishata fillezina amənul İman gətirən şəxsə barəsində pis-pis danışmalığı sevən insanlar var. Möməndir, möminə xanımdır, hicablıdır, saqqallı oğlandı hər. Onlar barəsində pis-pis danışmağı sevənlər var. Niyə niyə ancaq bindalır pisiyir? Çünki bunun marağına din yoxdur. Bu adam din istəmir. Və salam. O ilə ört başıdır, səhər pəsmə ilə. Nə məsələ onu bu pissəm ancaq səhv pisdir. Çünki sən bu dindəsən, İslamdadasan, müsəlmansansa deyə. O adam dinindəsə məndə sənən biabr etməzsidir dini. Ki kimlər ki 9-cu aya Nusrası. Mömin şəxsə barəsində pis ki yaymağı sevirlər, nə olacaq? Ləhum əzabun əlimun. Onun dəhşətli əzab var. Bizim verdiyimiz işçilik əzab yoxdur, Allahın əzabı. Harda? 2 yerdə feyd-dünyə və axira. Həm burada, həm də orada. Burada nə kimi bəlası var? Nə kimi xəstəliyi, dərdi, adam elə dərdi var ki. Elə buna belə deyim, e, öz əməlindən bu udar zərbə görüb ki, dəri qalır içində. Heç nə deyə bilmir. Elə insandan bəzə var ki də, bir var ki, məsələn, başqa problemi var, o heçsa o başqa məsələdir var ki, o qədər pisdir ki, yəni bunu deyim girət məusunda, abrəhəm məusunda elə şey var ki, bu qalb dərdi içində. Məlasəloğunun verib. Dünya və axirətdə əbə oxumuşdu. Töybə şərt deyil ki, oxumuşdu da bu peyğəmbərin həyatında bundan qabaq oxumuşdu. Musa peyğəmbərdə tövbə şərtdir ki, onun badəli var da. Məgəla mən tövbə edirəm. Hələ bununla bitdi yox. Cəzası var bunun oxumuşdu. Dedi hələ o izahlıdı mənim fikrimən çıxdı ee bir-birinizi öldürün ayəsi var idi. Taqrat surəsində. Tövbe elədilər Musa peyğəmbərin dövründə o cəmal, vəslan bitdi, yox, elə bununla bitmir. İş bitmədi. Gəl tövbədən sonra bir-birə qarşıy edib və ya özünüzü öldürürsünüz, nəhsə öldürülmür. Yəni orada veylisiya yani nəzərləri, ona işimiz yox. Vallahu ya'lamu və entum la ta'lamun. Allah bilir, amma siz bilmirsiniz. Amma deyə daha nəzər budur ki, daha doluğun nəzər. Bu ikisinin mənası eynidir, amma geniş məfhum var ki, hər növ ibahtarma, qeybət eləmək, ələ salmaq, dillə, işarə ilə, söz gəzdirməli ilə, pis söz demə ilə hər bir nəaiti bu qəməzə və ləməzə. Hər halda vəil, bir də nə şiddətli məsələdir təhdid unvanında bu qrupa qrup çünlər ara qızışanlara, düşmənçi toxumlu səpənlər və s. ki başa qrup arasında belə bir aləmiz yoxdur. Yəni məsələn vay olsun oğruqlayanlara yox da yəmiz. Oğru Əli Kəs ailəsi var, öz təhili var. Və məsələnsində vay olsun valideynə uff deyənlərə. Deyir valideynə uff deməyim. Daha o qarsan vay olsun demir. Yəni Quranda vali sözü varsa, bil ki onun əzabı, günahı, ziyan, dəhşətli pis şeydir. Daha çoxdur. Quranda var təvəbə 80. Elə adam var ki, daha şeytan onun üzün sığallayır. Peyğəmbər onlar üçün 70 dəfə, bu rəqəm deyil, təkcirdir. Yəni çoxlu, sonsuzdur. Yəni nə qədə milyard qədər, xeyr, trilyon qədər üzr istəsəm, peyğəmbər desən ki, Allah onlara bağışlasın, mən bunlarla bağışlamayacağam. Peygəmbərin də qəbul olunmayan duası var, bəli var. Həllə Peyğəmbərə deyə, onlardadır. Onların özün layaqətə yox şəfaət olmalarından dünya və axirətdə deyə, Peyğəmbər sən də hətta sən belə mə ağız atsansan, mən bağışlamayacağam. Burada oxşar ayəmiz var, Munafiqun 5-ci ayədə mən ayəni e, tapa bilsəm yaxşı olar. Bəli, munafiqün 5 və izə kiləhüm təaləu. Ola deyil ki, təaləu, gəlin. Yağsəfir lekum Rasulullah. Sizin üçün peyğəmbər tövbə eləsin. Qallahları bağışlar mənbə peyğəmbərə görə. Ləv ləvə rü'ūsəhüm. Başlarından buladırlar. Etiraz ki, sizə məni peyğəmbər, baxın, təbəssüm çarlayənlər. Təbəssüm asidə bu. Gəlin peyğəmbərin yanına, peyğəmbərə deyin Sizin üstün Allah ağız atsın, be de deyir, deyirlər, istəmirik. Və ra'ey təvhum yəsdunə və hum müstəkbirun. Bu adam çimlərdir. Bu adamlar loqa insanlardır və üç sevrən. Bu loqa insanlardır. Deməli təbəssüm çıx eləyənlər loqa insanlardır da. Gələn peyğəmbərə, yo peyğəmbər nam ürədi, ay peyğəmbər diridi, ay diri vaxtı belə, ay, guya peyğəmbər dirib hər şey edə bilərdi resultadı insapi Peygamber anası Mərim. Nədir? Rəltmədəbəs. Ənfal 17-ci ayə. Peygəmbər o xatdı nə? Sən atmadın. Mən Allah hatdı. Oxatan kim idi? Əsl fail Allah. Ümmət oxatan kim idi? Izramayta və Məramayta, və lakin Allah rəma. O xatdı, amma sətmadı. Allah hatdı. Əsanı kimin çevrən e, ilana? Musa, yox Allah. Deməli hələ Peygəmbər sadə hər şey olub diri ölü daxil yoxdur ki. Yəni belə çıxır ki, diri vaxt işlik ola amma ölüəndə işlik olmaz. Bu nə gülünc iddiyadır. Nəhsə məvzumuz o deyil. Davam eləyəm. 4 dəqiqə qalıb vaxtda mən birinci ay bitirdim də, sonra ikinci ay keçsəm e, vaxt götər heyftə. Deməli əzizlər, demək ki, munafiqin 5 olan xüsusiyyətlərindəndir. İnkar eləyirlər, təvəssülü və hərda bu e, Yəni peyğəmbərə öquturlar, elə sardılar, eybindirlər, laha qoyurlar, kibət edirlər çi. Ki, Lə o bizim gözümüzdə peyğəmbər bizim gözümüzdə belə böyük şəxs deyil ki, biz ona gedib ağaza çaqıb peyğəmbər Allahdan istəsə bizi bağışlasın. Ola loğo insanlar idilər də. İslam nəzərində hər bir şəxsin şəxsiyyəti möhtərəmdir. Eh, samulmal, sən olaq o qoysan, təhqirləsən, söysən, olmaz bu dində. Böyük günahlardandır, hərisi var peyğəmbərdən. Bu necə cəmaatın ən zəlilili, ən alçağı? Nə deyə daha başqa? ən zəlil, ən alça, ən səviyyəsi kimdir? Cəmata toğun eləyən, cəmata ələ salan insandır. Xüsusən bu gün var da, dindarları ələ salırlar. Məsələn deyə sə məsələn söhbətlə YouTube-da, TikTok-da, Instagram-da başlı ələ salmağı, təhqirləməyi, söyürsəməyi. Əvvəllər demək söyürsəmə sən zəifliyini bildirir. Sən namərdliyi bildirir, sən ağlıvın azlığını bildirir və sənin gücşüzlüyünü bildirir. Heçsə əlin çatmır, elimin yox, savadın yox, tərəfə nəsə sübutləyəsən, nə elim dilim söyüyüm. Bu da nəyi bildirir? Səviyyəsizliyi. Bu qədər əzizlər Omaza surəsi başlığı ilə tanışlıq və bir ayə əsaslı məlumat və qısa da olsa təfsir bitdi. Allah elimizi artıq eləsin, Allah ölkəmizi və xalqımızı qorusun. Allah əskərimizi düşmənin təhlükəsindən, hiləsindən və gülləsindən amanla saxlasın. Allah yolun gözlədiyimiz 12-ci imamımızın gəlkin tez yaşəyilsin. Allah elimizi artıq, imamımızı kamilləsin. آمين اللهم صل على محمد وعلى محمد وعجل فرجهم